Salam hörmətli kanal izləyicilərimiz. Bugün sizə Masazır qəsəbəsində çox gözəl hündür ərazilərin birində 569 nömrəli marşrut xəttinə yaxın yerdə şəxsi tikili 6 qarajlı 3 sot torpaq sahəsində 4 otaqlı mərtəbə arası monolit beton olan 2 mərtəbəli ev çəkib təqdim edirəm. Qeyd edirəm ki, evin birinci mərtəbəsi qaraj kimi saxlanılıb və əlavə avadanlıq yığmaq üçün saxlanılıb. İkinci mərtəbəsi tam təmirlidir və super, ideal bir təmir olunub. Evin kamera sisteminə qədər mövcuddur. 4 bir tərəf drenaj olunub. Qaz, su, işıq, kanalizasiya, bütün sistemlər var. Baxın, bura həyətin ümumi görünüşüdür. Həyətdə gül ağac əkmək üçün 2 dənə yer var. Əlavə yerlər qoyulub. Sağda güllər üçün yer qoyulub. Buradan sizə həyətin ümumi görünüşünü göstəreyim. Evin 4 bir tərəfi suvanıb. Suvaqdan sonra evin 4 bir tərəfindən mata vurulub. Və üzü abrisovka, kabantik kafellərlə döşənilmişdir. Baxın, həyətyanı sahəsi bu formadadır. 3 sot torpaq sahəsində şəxsi 4 otaqlı evdir. Sənədlər torpağın çıxarışı var, tam qaydasındadır. Evin içi, baxın, burada da var trapı, burada da var trapı. Kreşanların altında artıq əşyalar yığmaq üçün kladovkası var. Birinci mərtəbəni sizə göstəreyim. Birinci mərtəbəsidir. Bura qaraj kimi saxlanılıb. Gördüyünüz kimi mərtəbə arası monolit betondur, panel betonlardır. Buradan 2 maşın rahat bura sərbəst yerləşə bilər. Buranı da boş saxlayıb, arasını kəsməyib. Evin eni uzunu 10-un 10-a ölçüdədir. Tok sistem çəkilib, kombi sistem çəkilib. Bura istəyə görə buranı da otaq kimi təmir edib istifadə eləmək mümkündür. Evin təmiri həyət bazasından, üz görüşündən daha superdir. Qalxaq evin içi ilə otaqları ilə sizi yaxından tanış edeyim. Əziz izləyicilərimiz, biz evin girişindəyik. Baxın, gördüyünüz kimi belə bir koridoru var. Qeyd edirəm ki, ev ümumi opşi istip oldu. Yəni, kollektor sistemi bura yığılıb. Baxın, kollektor sistemidir. Yəni, evdə hər yan istip oldu. Təmir də yüksək səviyyədə aparılmışdır. Bura evin mətbəx hissəsidir. Mətbəx mebelləri, qəşəng mətbəx mebelləri yığılıb bura. Baxın, buradan sizə göstəreyim. Hər şey təzədir. Yeri metlaqdır. Bahalı metlaqdan vurulmuşdur yerinə. Yəni, bu ev digər evlərdən qat-qat keyfiyyətli və zövqlü təmir olunmuşdur. Bura bir otaqdır. Evdə müəyyən bir müddət yaşayış olub. Hal-hazırda evdə yaşayış yoxdur. Bura bir otaqdır. Baxın, ümumi görünüşünü sizə göstəreyim. Yeri bahalı laminatdır. Yəni, bu parket sistemli laminatlardan. Yəni, iminli bu laminat istip olsundur. Burada bir otaq yerləşir. 4 otaqlı evdir. Qiymət də 110.000 manat təklif olunur. Real alıcılara qiymətdə endirim eləmək mümkündür. Bura bir otaqdır. Bu evin sanitar qovşaq hissəsidir. Aksesuarlar quraşdırılmışdır. Hamısı hazır vəziyyətdə, işləş vəziyyətdədir. Və bura evin digər bir yataq otağıdır ki, buna da çəkib sizə göstərirəm. Belə bir otaqdır. Yenə də təkrarlayıram. 3 sotda 4 otaqlı monolit betonla şəxsi tikili ev 110.000 manata təklif olunur. Real müştərilər buyurub əlaqə saxlasınlar. Kanalda hər qiymətə bina həyət evləri, torpaq sahələrimiz mövcuddur. Kanala abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın.